azadlığına, istedadına, qabiliyyətinə, biliyinə, aklına, kreativliyinə. Bilirsən sən özünə güvənməqlar. Sən çılğınsan. Sən uğurlusan. Sən daim yeniliyə can atırsan. Çünki sən Maksan. Biz hər gün sizdən danışırıq. Bu çox sağlam və gələcəyi parlaq olan bir layihədir. Bugünkü gənclik hər bir sahədə aktivdir. Azərbaycan gəncliyi bugün daha inkişaf etmiş gəncliyidir. Əylənirik. Müzakirə edirik. Qərar veririk. Çünki biz də sizdən bilirik. Kənddə, şəhərdə, evdə, işdə, yolda, konsertdə, teatrda, kinoda, hətta ezamiyyətdə biz sizinləyik. Max, hər yerdədir.